Salam cənab prezident, necəsiz? Yaxşıyam, Şəhriyar, sən necəsən? Mən də yaxşıyam, yaxşı olasın səmişə. Keçən dəfə gördüm, məni dublyaj etmisən. Baxdım, güldüm, bəyəndim. Çox sağ olun, minnətdaram həqiqətən. Sənin izləyicilərin niyə belə azdı? Nə bilim, valla yavaş-yavaş artar da, yəni gözləyirəm artsın. Cənab prezident, sizinlə telefon danışığımı mən videoya çəkirəm. Yaxşı eləyirsən. Düşünürəm ki, izləyicilərin bu videonun altını kommentlərlə dolduracaqlar, like eləyəcəklər və dostlarına göndərəcəklər. Təklif eləyirəm, hər kəs sənin səhifəni izləsin ki, 100 minə qalxsın. Həqiqətən də çox maraqlıdır. Çox sağ olun, çox sağ olun. Minnətdaram sizə həqiqətən, çox sağ olun. Dəyməz, buyur, buyur. Cənab prezident, sizdən bir xahiş eləyə bilərəm. Məni hansısa bir rayona icra başçısı təyin... Mən çox gülüm.